Buyurun, sözsüz ki peşəkarların köməyinə ehtiyacınız var. Oyanan kimi idmana başlayasınız. Ən yaxşı olardı musiqi qoyasınız və bu hərəkətləri ilə gördüyünüz kimi pəncədə hoppanıram. Dəli qabanlarda belə-belə hoppanmırsan ki, qonşular da köçməsin. Və işdə bax, bir dənə bu hərəkət eləyə bilərsən, bax, yumruğu ata bilərsən. Elə ola bilər ki, ən birinci 2 dəqiqə başlayasan, sonra artırasın 3 dəqiqə, 4 dəqiqə və çatdırasan 10 dəqiqə. Və faydalı keçsin. Mütləq düzgün nəfəs almaq lazımdır. Yemək yiyirsən, qarın bölür. Və bu hərəkətləri, pres hərəkətləri. Görsünüz, bax, qalxırsan və bir dənə kim bacaracaq? Sola da eləyə bilər, sağa da eləyə bilər. Amma gəldi, dediyim kimi, nəfəs alırsan.